Bir dəfə açıq dərslə qatıldım. İlk dəfə bura gəlmişdim, çaşbaş qaldım, həyəcanlı idim. Hərəkətlər eləyəndə sanki bir möcüzəli dünyadaydım. Sonradan yavaş-yavaş alışdım, hər hansı bir hərəkətlərin mənasını başa düşdüm. Profesional rəqqaslarla hər hansı bir hərəkət eləyəndə çalışırdım ki, onlardan təcrübə götürüm. Bu layihəni sosial şəbəkələrdə gördüm və maraqlandım. Bir neçə açıq dərslərdə iştirak etdikdən sonra məni nümayiş layihəsinə dəvət etdilər və sıx-sıx məşqlərdən sonra iç hissiyyatlarımı üzə verdim. Maraqlı idi ki, incisənət insanlara özləri necə uyğur, sağlamlı və məhdudiyyət insanlarla bir yerdə. Məşq etmək həqiqətən maraqlıdır və layihənin davamı olarsa çox gözəl olar. Həyatımda hadisələr baş verdi, amma mən bu hadisələrdən mənfi hiss eləyirdim və rəqs elədikcə bu sıxıntıları çəkməkdən uzaqlaşdırdı. Ümumiyyətlə, burada rəqs elədikcə yaşadıqlarını unudursan və yenidən doğulmuş kimi hiss eləyirsən. Açıq dərslərə qoşularaq tanıdım və çox bundan zövq aldım və sonra performans haqqında məlumat aldım və dəvət etdilər məni ora. Mən performans qrupuna getdim və orada olan məşqlər mənə çox zövq verdi. Həqiqətən də insanlarla bir-birimizi tanıma hissləri yarandı. Məşqlər çox gözəl keçirdi hədsiz dərəcədə. İnanıram ki, bu cür tədbirlər incəsənətimizə böyük təkan verəcəkdir və bu tədbirlərin gələcəkdə davamlı şəkildə olaraq davam etməsini istərəm. Çox gözəl dəyişikliklər baş verdi əslində. Biz ilk dəfədir belə bir layihə üstündə işləyirik. Çox gözəl hisslər keçirdik. Mənim adım Eyvun adı. Mən dəmişəm əsqələməyəqə. Nedən ödənim, qaçarım. Mən çox sevinirəm, yaxşıdır, çox sağ ol. Mən
6 yaşımdan rəqslə məşğulam. Daha öncə əlilliyi olan şəxslərlə incəsənət layihəsində iştirak eləməmişdim. Biz bir araya gəldik, məşqlərimiz başladı və qısa bir zamanda biz başladıq bir-birimizlə tanış olmaq və o qədər maraqlı tapşırıqlar eləmişdik, o qədər maraqlı bir ünsiyyət qurmuşduq. Biz bir-birimizə çox öyrəşdik və artıq bir ailə kimi olduq. Düzdür, fərqli yaşlı olan insanlar var, fərqli bacarığı olan insanlar var, amma yenə də biz bir işlə məşğuluq, bir sənətlə məşğuluq və bu isə birlikdə olan bir sənətdir. Mən artıq 14 ildir rəqslə məşğulam. Düzün deyim, mən heç vaxt əvvəlcədən bu qədər çox əlliyi olan insanlarla ünsiyyət qurmamışdım. Çox gözəl bir təcrübədir əslində. Yəni ki, biz burada doğrudan da hamıya nümayiş etdiririk ki, heç kim heç kimdən fərqli deyil, hamı birdir. Hərə öz imkanlarını istifadə edə bilər. Demək olmaz ki, kimsə nəyisə bacarmır. Breakdance-dan məşğulam və Dance Ability-yə qoşuldum. Məşqlərin axırında biz oturub bir-birimizlə danışırıq və mənim öz daxili dünyam, necə demək olar, çox zənginləşdirilir və mən çox şadam burada olmaq üçün. Çox sağ olun. İmkan yaratdı ki, biz performance qrup yaradaq. Qrupda 5 nəfər professional rəqqas var və 5 nəfər qeyri-professional rəqqas var. Nəşrlərimiz çox maraqlı keçirdi, çünki çox maraqlı idi müşahidə etmək, necə ki, professional rəqqaslarla heç vaxt rəqs etməyən adamlar bir araya gəlib nəsə yaradırlar. Artıq 3-cü məşqdə mən onlarda tamam fərqli yanaşma gördüm. Rəqqasların özləri ilə də danışandan sonra onlar deyirlər ki, biz o qədər dəyişdik bu 3-4 dərs ərzində. Biz inanmırdıq ki, biz belə bacararıq. Artıq 3 aydır ki, biz məşq edirik və onları müqayisə eləsək birinci dərslərdə və hal-hazırda biz bir ailə olmuşuq. Biz çox doğmalaşmışıq. Biz artıq bir-birimizi hiss eləyirik. Sözsüz belə bir-birimizi hiss edirik. Performans qrupda bu cür mehribançılıq mı deyim, çox hamını bir-birinə bağlayır. Birlikdə olmaq sənəti Dansability təşkilatının missiyası və fəlsəfəsi ilə bağlıdır. Biz inanırıq ki, insanlar bir-birindən və cəmiyyətdən təcrid olunmuş şəkildə yaşamamalıdırlar.
Bu layihə vasitəsilə biz sağlam mühit yaratdıq və insanlar bir araya gəldi. Və bu sağlam mühit insanların özlərində və bir-birilərində unikal xüsusiyyətlərinin aşkar etməsi üçün köməklik etdi.